Salam, ədibin evindən getdim, hədiyyələri götürdüm. İstəyirəm sizinlə bölüşüm, nələr olduğunu. Ən önəmli şey oldu ki, içindən bir zərf çıxdı. Zərfin içində isə Libra hədiyyə kartı var və neçə manatlıqdır deyə soruşsaz, 100 manatlıq. Ən önəmli hədiyyə buydu. Və daha sonra iki kitab var. Ədibin evi bilirsiniz ki, Mircəlal Başayevin adladı və Mircəlalın Qayğılar, romanlar və hekayələr kitabı və eyni zamanda Mircəlalın Nizami Gəncəvinin əsər əsasında hazırladığı Fitnə. Bu kitab özdə həm Azərbaycancadır, bir tərəfi Azərbaycancadır, digər tərəfi də İngiliscədir, Şalma tərəfindən nəşr olunub və bir dənə də belə bir köynəkdir bildiyim qədərlə, tişört var. Ədibin evi loqolu bir tişört var. Mən bu hədiyyəni Milli Kitab Onluğu layihəsini izləyərək qazanmışam. Sizə tövsiyə edirəm ki, həmin Milli Kitab Onluğunu izləyin. Deməli, Instagramda, Facebookda paylaşır, sosial şəbəkələrdə. Ədibin evi Asan TV və Asan Radionun ortaq layihəsidir. Bu layihəni təqdim edən isə ədəbiyyatçı dostumuz, tanınmış ədəbiyyatçı, yazıcı, şair Qismət Rüstəmoğlu. Çox qəşəng, maraqlı formada qısa videolarla ədəbiyyatımızın Milli Kitab Onluğunu təqdim edirlər. Artıq son videolara gəlib çatıblar. Mən ümid edirəm ki, bu layihə davam edər. Siz də izləyin, həm öyrənin, həm də mənim kimi müsabiqədə iştirak edib qazanın.